Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ötən gün axşam saatlarında Qarabağda separatçıların hərbi hissələrində həyəcan təbili çalıb. KMAS Yerevan Todaya istinadən xəbər verir ki, əsgərlər vaxtından əvvəl evə buraxılıblar. Əsgərlərin Ermənistana ən qısa zamanda və gizlin daşınması üçün gecə saatlarında avtobuslar sürətlə yola düşüb qoşunlar gecə İrəvana gətirildi, onları fəhlə heykəlinin yanında düşürdülər. Əsgərlərin çoxu səkilərdə gecələdilər. Onların valideynləri hər şeydən xəbərsiz edilər. Əsgərlərin vaxtından əvvəl təxris olunması hər kəsi şoka saldı, deyə məlumatda qeyd olunur.